Mövzu isə gözdən əlil vətəndaşların küçələrdə rahat hərəkətini təmin etmək üçün yerdə işarələnən bu sarı cizgilərdir. Bu cizgiləri kim hazırlayıbsa, kim ərsəyə gətirib başa çatdırıbsa, hər zamanki kimi yarım yamalaq iş görüb. Deməli, Hənifə Ələsgərov küçəsi ilə gəlirsən, Mərdanov qardaşlarının kəsişməsinə qədər, Hənifə Ələsgərov küçəsindən gəlirsən, Mərdanov qardaşları küçəsinin kəsişməsinə qədər bu sarı xətt irəliyir. Amma o ki, svetofora yaxınlaşırsan, xətt dayanır. Bu vətəndaş gözdən əlildir. Bu adam yol keçmək istəsə, bu adam nəsə eləmək istəsə, bu adam gedib burada ikinci mərtəbəyə qaldırılan kanalizasiyalarla tanış olacaq. Bunun üzərinə T hərfi yazılıb, bunun üzərinə ŞTŞ yazılıb. Bilmirəm hər biri nə üçündür. Yəqin ki, biri telefon üçün, digəri başqa bir məqsədlə, kommunikasiya və yaxud digər məqsədlərlə quraşdırılıb. Mərdanov qardaşları küçəsindən bu istiqamətdən gözdən əlil vətəndaşların hərəkəti üçün sarı xətt tamdır və piyada keçidinə, oradan da Heydər Əliyev adına məktəb liseyi kompleksinə doğru irəliyir bu xətt. Amma burada sanki vətəndaşları sayan olmuyor. Yəni belə deyək də, bir də orada da, o küçədə yolun obrisi tərəfində ümumiyyətlə yoxdur. Elə bil ki, o gözdən əlil vətəndaşlara deyirlər ki də, sən elə özün üçün buralarda dümələn, buralarda gəziş, çıx ged evvə. Yəni, sənə maksimum ayıra biləcəyimiz şərait bundan ibarətdir və Mərdanov qardaşlarından sonra həmin sarı cizgilər ümumiyyətlə yığışdırılıb. Yoxdur yəni, ümumiyyətlə çəkilməyib. Ecədə Mərdanov qardaşları küçəsinin bu hissəsində, yəni yolun bu tərəfində sarı xətt var, amma digər tərəfdə yoxdur. Sadəcə svetoforun altında gözləmə işarəsi üçün yerləşdirilən sarı xana var ki, orada dayanın, svetofora görə hərəkət eləyin. Amma buradakı svetoforlarda onsuz da adamlar, yəni gözdən əlildi, görmürlər də. Svetoforların heç birində səs sistemi yerləşdirilməyib ki, bu adamlar xəbərdar olsun ki, hara getməlidir, keçməlidir, yolu yoxsa yox. Mən elə düşünürəm ki, bunların hamısı Bakı Nəqliyyat Agentliyinin vaxtında çəkilib və belə yarım-yarımçıq işlər görülüb. Su davamı gətirilməyib də, yəni belə desək. Və burada da o gözdən əlil vətəndaşların rahatlıqla yıxıla bilməsi üçün bütün şərait yaradılıb. Baxın. Bütün şərait var. Yəni, bir sözlə, siz evinizdə oturun demək istəyirlər də. Məhləni dövr elədiniz, gəzdiniz, gedin evinizə. Nə svetoforlarda səs sistemi var ki, bu adam onsuz da görmür, bu adam yolu necə keçəcək. Çox maraqlıdır həqiqətən ki, necə olur ki, belə bir iş görülür. Heç bir svetoforda səs sistemi yoxdur. Heç bir. Baxın, burada o şərait yaradılıb, bütün qaydalara riayət edilib də, demək olar. Harada ki, həmin vətəndaşlar, fiziki qüsurlu şəxslər, gözdən əlil vətəndaşlar, harada ki, dayanmalıdır, haradan ki, maşının gəlmə ehtimalı var və s. Bütün o məsələlərə diqqət edilib və küçənin sonuna qədər bu qaydalara riayət olunub. Yəni, heç bir qayda pozuntusu görünmür burada. Bura Heydər Əliyev adına məktəb liseyi kompleksidir. Jetur, gələcəyə toxunmağı sevənlər üçün.